أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق أجمعين وباعث الأنبياء والمرسلين ثم الصلاة والسلام على سيدنا ونبينا حبيب قلوبنا وطبيب نفوسنا وشفيع ذنوبنا العبد المعيد والرسول المسدد المصطفى الأمجد الذي في السماء بأحمد وفي الأرضين بالقاسم محمد وعلى أهل بيته طيبين طاهرين المعصومين المنتجبين ألا لعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. İlkin növbədə Mövlamız, sərvərimiz Həzrəti Hüccət İbn Həsən Əcəlallahu Teala Fərəcəhu Şərif İmam Zaman ağamıza sizlərin və özümüzün adından təbrik ərz edirik. Bu üç böyük mövlud münasibəti ilə, Şaban ayının başlanğıc münasibəti ilə. Və Allah Teala'dan arzumuz, diləyimiz budur ki, bizləri bu ayın tövfiqatında müvəffəq eləsin və mübarək Ramazan ayına həqiqi paklanmış şəkildə daxil olaq. Və üzdür mövlud sevinç ərəfəsidir, eyb eləməz. Öz növbəmdə borc bildim. Dünyada böyük yeganə Şiə məmləkəti olan ki, rəhbəri də rəhbərimizdir, Xamenei. O məmləkətdə son zamanlar düşmənlərin etdiyi fitnələrə görə bəzi əzizlərimiz orada şahid olublar. Onlar üçün o məmləkətin burada sakinləri var, onlara başsağlıq ərz edirik şəhadət münasibəti ilə və o xalqa səbir dözüm dilirik, amma səbir dözümlər də var. Allah Teala o xalqı inşallah həmmə şəhli beytlə məşhur eləsin, bizləri də həmçinin. Allah inşallah düşmənlərin də fitnəsini öz başlarında çatlasın. Və həmçinin də əzizimiz olan mərhum Ağay Seyyid Əbulfəz Mustafai üçün məddah idi, gəlib burada dərsləri vardı. Bəzi əzizlərin də ustadlıq haqqı var bu oyunlarında. O əzizimiz də dünyasını dəyişibdir. O ağanın da inşallah ruhunu bu mübarək gözəl gündə tamam İslam şəhədası ilə, səlavatla yad elə. Allah inşallah bu məclisdə zikr olunan səlavatları, tilavət olunan ayələri, deyilən kəlamları qəlbimizdə, ruhumuzda, dünya və axirətimizdə müyəssər eləsin, səlavat yad elə. Qısaca Şəban ayı barəsində və inşallah sonra mövzumuza keçid alaq. Və sükuta tam riayət eləyək ki, nöqsan bizdəndir, fikrimiz yayılır, Muhammed Ali Muhammedə səlavat yad elə. Mübarək Şəban ayı Allahın həqiqətən mübarək və bərəkətli aylarındandır. Nizami əzizimiz də dedi, Peyğəmbərin ayıdır. Amma bu ayın digər adları da var. O adlardan biri budur ki, Şəbanul Mutahhər adlardan biri budur. Yəni, pak ay. Yəni, ona görə bu ad pak ay adı verilir ki, hədislərdə deyilir ki, çünki bu ayda möminlər istiğfar və səlavatla öz ruhlarını paklaşdırırlar və hazırlayırlar mübarək Ramazan ayına. Çünki Ramazan ayının adlarından biri də həmçinin nədir? Ramazanul Mukəffər. Ki, insanın pisliklərini örtüb, bağışladan ay. Növbəti ay, Həzrəti Peyğəmbərin adı ilə bağlı olduğuna görə bir Şəban ayı, həm də növbəti adı şəfaət ayı kimi də adlanır. Ki, Peyğəmbərin şəfaəti bu ayda ibadət eləyib, oruç tutan əzizlərin halına şamil olar. Və növbəti ayda bu ayın, Şəban ayının adlarından biri də Şəhrul Ciran, yəni qonşu ay ki, Ramazan ayının qonşusudur.
Yəni bu aydan sonra Ramazan ayı daxil olur. Və hədisdə vardır ki, tətəşə'abu fihil xeyrat. Yəni bu Şəban ayında çoxlu xeyirlər şöbələnir, çoxlu xeyirlər əta olunur, çoxlu xeyirlər yayılır ki, insanlar da bu xeyratın vasitəsilə mübarək Ramazan ayına istifadə edərək daxil olurlar. Və bu ayda sizlər üçün və bizlər üçün fürsətdir ki, bu hədisləri bugün başqa bir yerdə məclisdə zikr elədik, yaxşı olar burada da deyək. Fürsət barəsində Əli əleyhissalamın qəşəng bir hədisi var. Əli əleyhissalam buyurur ki, Əl-furasu təmurru mərrəs-sahab. Fürsətlər nəyə bənzəyir? Buluda bənzəyir. Əli əleyhissalamın fürsəti buluda bənzətməkdə məqsədi budur ki, bulud necə ki gəlib ötüb keçir və daha artıq qayıdan deyil, fürsət də insanlar üçün o cürdür. Fürsət yəni bizim öz dilimizdə dediyimiz həmən şans. Mövla deyir ki, Əl-furasu təmurru mərrəs-sahab fəntehizu furasəl xeyr. Bu buluda bənzəyən fürsətlər ki, tez ötüb keçir, ona görə də yaxşı fürsət ki, əlinizə düşdü, Mövla deyir ki, istifadə eləyin yaxşı fürsətlərdən, xeyirli fürsətdən. Çünki Mövla buyurur ki, Əl-fursatı səri'atul fut və bati'atul ud. Fürsət deyir, tez ötüb keçəndir və gec qayıdandır. Və hər kəsdə deyir Mövla, bu fürsətlərdən istifadə eləməsə, za'atul fursa qussə. Qəm qüssədən, kədərdən başqa ona qalan heç bir şey olmaz. Ona görə bu ayı özümüzə fürsət bilək, gələn Allah ömür versin hamıya. Kimə qismət olar, olmaz. Bu ay təzə başlayıb. Rəcəb ayında ki, naqisliklərimizi gözümüzün qabağına gətirək, bu ayın feyzindən geridə qalmayaq. Məşhur hədis, İnnəl Hüseynu misbahul huda və səfinətun nəcah. Ki, Hüseyn əleyhissalam hidayət sırağı və nicat gəmisidir. Bu hədisdə ki, misbah kəlməsi işlənir. Misbah kəlməsi ki, çıraq mənasındadır. Amma misbah ərəb o çırağa deyər ki, o çırağın, yəni bu işığın qabağına bu dəqiqə sən vərəq salsan, pərdə salsan, aşağıya qaranlıq çökər. Yəni o işıq o parçanı, o maniyəni yarıb keçməz. Amma bu hədisdə ki, deyilir ki, misbahul huda, hidayət çırağıdır. O çıraqdan söhbət gedir ki, o çırağın qabağında hər nə maniyə dayanır, dayansın, o çırağın nuru o maniyəni yarıb keçər, insana hidayət yolunu göstərər. Yəni İmam Hüseyin əleyhissalam həmən o çırağa bənzədilir. Nəinki bu bizim bildiyimiz çıraqlara. Yəni o çıraqdır ki, maniyə tanımır. O çıraqdır ki, hər bir halda insan üçün nicat yolunu, hidayət yolunu insana göstərir. Ayətullah Vəhid Xorasani, başda rəhbər olmaqla bütün mərazilərimi hifz eləsin, o Həzrətin çıxışlarının birində qəşəng bir bəyanı var idi. Həzrət buyurur ki, insan ki boynuna böyük yük götürdü, ilahi əmanəti qəbul elədi və 124 min peyğəmbər də seçildi buna görə ki, insanlara bu əmanəti daşımağı, mərifəti, yəni Allahı tanımağı və həqiqi ibadəti tanıtdırsın, örgətsin, bunun üçün seçildi, bu hədəf üçün seçildi. Amma, buyurur ki, o kəskin öz boğazının qanı ilə həmən bu mərifət və ibadət ağacını Allah üçün ki, su vardı ki, əbədiləşsin bu ağac, əbədi meyvə versin, deyir İmam Hüseyin əleyhissalamın qanıdır. Ki, əbədi meyvə versin. Yəni, İmam Hüseyin əleyhissalamı üləma bu cür bənzədir. Yəni, İmam Hüseyin əleyhissalam həqiqətən də elə bir şəxsiyyətdir ki, İslam aləmində, əslən demək olar ki, tamam dünyada bütün insanların boynunda haqqı var. Niyə dünyada bütün insanların, əslən müsəlman, qeyri-müsəlman fərq eləmir? Çünki İmam Hüseyin əleyhissalam ədalət üçün, haqq üçün qiyam elədi. Haqqın bərpası üçün qiyam elədi.
ədalətin müdafiəsi üçün qiyam elədi. Dünyanın hər bir yerində də bu günləri ədalət, həqiqi ədalət anlayışı, həqiqi haqq anlayışı varsa və bu anlayışları yaşatmaq istəyən insanlar varsa, onlar hamısı borcludur kimə? İmam Hüseyn əleyhissalama. Və İslam aləmində də xüsusən Cəvhəri məzhəbi başda olmağına bütün firqə və məzhəblər yenə də borcludur, boyunlarında İmam Hüseyn əleyhissalamın haqqı var. Çünki İmam Hüseyn əleyhissalam qiyam eləməsəydi, amma məlun Yəzid kimilərinin timsalında artıq İslam dini dəyişmişdi. Nə hala qalmışdı? Fəqət onu bir Allah bilir. Peyğəmbərdən belə bir hədis var. İslam Peyğəmbəri buyurur ki, Cəaləllahu əhl-i beyti əmanən li əhlil ərz. Həzrət Rasulullah buyurur ki, Allah Teala mənim əhl-i beytim yer üzünün, yəni yer əhlinin onların təhlükəsizliyi üçündür. Yəni onların təhlükəsizliyi və əminliyi üçündür, aramlığı üçündür. Peyğəmbər öz əhl-i beytini buna bənzədir. Və sual budur ki, nəyə görə biz əhl-i beytin dalıca getməliyik? Nəyə görə əhl-i beyti qəbul eləməliyik? Nəyə görə əhl-i beyti əziz tutmalıyıq? Nəyə görə əhl-i beytin adına qurulan məclislərdə canla başla iştirak eləməliyik? Nə üçün onları özümüz həqiqi mənada tanımalı və dünyaya tanıtdırmalıyıq? Nə üçün? Nəyə görə? Və mövzumuzun əsas bəhsi budur ki, əhl-i beyt insanların qəlbinə, insanların ruhuna, cisminə bir çox aramlıq və bəxş eləyən səbəb və amillər var. Amma o amil və səbəblərdən ən əsası əhl-i beytdir. Yəni insanlar, ana-bacıların inşallah səlamətliyinə, xüsusən o danışan ana-bacılarımızın səlamətliyinə səlavat yad elə. Allahümme salli ala Muhammed. Allah inşallah tamam əzizlər, xüsusən ana-bacılarımıza Həzrət Zəhra salamü aleyhə, xanım Zeynəblə məhşur eləsin, səlavat yad elə. İnsana dünyada Allah Teala çox aramlıq bəxş eləyən şey qərar veribdir. Amma onlardan ən əsası Əhl-i Beyt əleyhissalamdır. Çünki digər aramlıq və əminamanlıq gətirən hər nə varsa, Əhl-i Beyt olmadan onların elə bir mənası qalmır. Yəni, onlar o cür öz funksiyasını yerinə yetirə bilmir. İnsan o şeylərdən lazımı qədər həmin o qəlbi və ruhi cismi əminamanlığı, aramlığı əldə eləyə bilmir, kəsb eləyə bilmir. O səbəbdən baxırıq hədislərdə Peyğəmbərdən var ki, hətta Peyğəmbər olubdur, hər dəfə hətta nəql olunur ki, bu kəliməni belə Peyğəmbər 3 dəfə təkrar eləyib öz əhl-i beyti barəsində buyurub ki, "Uzəkkirukum fi əhl-i beyti." Yəni sizin yadınıza salıram mənim əhl-i beytimi. Yəni xatırladı Peyğəmbər. Yəni tanıyın kimdir, bilin mənim əhl-i beytim kimlərdir. Onlar kimliyini gərək biz tanıyaq. Əgər istəyiriksə həqiqi mənada onlardan mərifət kəsb eləyək, onlardan ruhi və cismi aramlıq kəsb eləyək və onlara məhəbbətlə özümüzə, ailəmizə, cəmiyyətimizə, dünyamıza əminamanlıq gərək onları tanıyaq. Onları tanımaq üçün də bizim gərək vəzifəmiz nədir? Tanımaq üçün onları bilək. Yəni, onların müqabilində əgər biz öz vəzifəmizi bilməsək, başqa bir aramlıqdan, əminamanlıqdan insan gərək söz açmasın. Hətta düşmənlərə baxsaq belə, nəyə görə ki, biz əhl-i beyti qəbul eləmişik, arxasıca gedirik, düşmənlə onları qəşəng bilmək olar, tanımaq olar. Düşmən, belə tarixə baxsaq, əhl-i beyt haqqında özləri etiraf eləyiblər kimlikləri barəsində. Əhl-i beytin paklığı barəsində, isməti barəsində, əhl-i beytin fəziləti barəsində düşmənlər tarix boyu söz deyiblər. Bəli, o düşmənlər ki, onları tanıyıblar, biliblər kimdir. Amma öz şeytanlarına qələbə çala bilmədikləri üçün onların müqabilində durublar, yanlarında durmaq əvəzinə.
Mənsur Dəvaniqi məlun ki, İmam Sadiq əleyhissalamın qatili idi. İmam Sadiq əleyhissalam da bu cür deyir. Onun barəsində bu cür deyib. Deyir ki, hada şəca mu'tarizun fil halqi. İmam Sadiq əleyhissalam deyir ki, bu şəxs, ərəblər bu sözü o yerdə işlədər ki, yəni bunun qabağını alıb, maniədir. Bu elə ki, qoymur bunu qabağa getməyə, rahat hərəkət eləməyə bu insana qoymur. Ona görə deyir ki, Məlun Harun deyir ki, İmam Sadiq əleyhissalam mənim boğazımda şəca ya balıq sümüyü ya tikana deyilir. Boğazımda deyir ona bənziyir. Ki min a'ləmi əhli zamanihi. Yəni öz zamanəsinin ən ələm şəxsiyyətidir. Ələm olduğuna görə mən çox rahat hərəkət eləyə bilmirəm. Axırda da gəlir İmam Sadiq əleyhissalamı qətl eləyir. Məlun Mə'mun Abbasi İmam Rza əleyhissalamı yəni pərt eləmək üçün, yadınızda da filmində də var ki, üləmanı, yəni digər din xadimlərini yığır ki, onu sual eləsinlər. Və başqa bir yerdə də var ki, özü Mə'mun İmamın bu cür şeylər çox eləyibdi. Sual eləyir ki, hədisdə var ki, deyirsiniz ki, Əliyyun qasimul cənnətə və nar, Əli cəhənnəm və cənnəti böləndir. Bu nə cür olan şeydir? Bir halda ki, qiyamət gününün sahibi ki, namazda deyir, Maliki yevmiddin Allahdır. Qəza sahibi, cəza sahibi Allahdır. Amma nə cür olur? Allah olan yerdə əleyhissalam cənnət cəhənnəmi böləndi. İmam Rza əleyhissalam imamət elmi ilə qəşəng elmi bu şəxsə elmi deyəndə yəni bir cür cavab verir ki, da bu şəxs cavabdan qaça bilmir. Ki bunlar Əbbasilər idi, Peyğəmbərin əmmisi Əbbasın nəvələrindən idi. Özlərində o cür fəxr bilirdilər. İmam Rızaya da əmoğlu deyirdilər. İmam Rza əleyhissalam deyir ki, mən bir hədis eşitmişəm atamdan, o da atasından, o da öz atasından. Bu cür gəlir çıxır, həmin o Əbbasa, Peyğəmbərin əmsində ki, o da Peyğəmbərdən eşidibdi. Deyir, nədir o hədis? Deyir ki, o da hədis budur ki, hər Əlini sevmək imandandır, Əli ilə düşmənçilik eləmək, sevməmək küfürdür, küfürdəndir. Deyir, bu hədisi qəbul edirsən, Məmuna deyir, Məmuna deyir, bəli, qəbul edirəm. Deməli, o şəxslər ki, iman əhlidir, cənnətə düşər, o şəxslər ki, küfr əhlidir, cəhənnəmə düşər. Yəni, Əli ki, haqdır, Allahın hüccətidir. Hər kəs ki, onun ardınca gedər, iman əhlindən hesab olunar. Hər kəs ki, ona qarşı çıxar, küfr əhlindən hesab olunar. İmam Musa Kazım əleyhissalamı bir dəfə Harun ər-Rəşid Kəbədə görür. Kəbədə görüşür və gedir imamın yanına. İmamla salamlaşır, danışandan sonra qayıdır öz adamlarının yanına. Ətrafındakılar Harun ər-Rəşid məlundan soruşurlar ki, o şəxs kim idi? Danışdın, gəldin, ondan təzim elədin. Məlun Harun ər-Rəşid Kəbənin yanında deyir ki, hadihil vərəqə. Bu yarpaq İmam Kazım əleyhissalam göstərir. Min tilkə şəcərə. Təzdən qayıdır, Kəbəni göstərir. Deyir, bu yarpaq bu ağaçdandır. Yəni, Kəbə ilə imamı bağlayır. Deyir ki, bula, deyir, ənə imamul cism. Deyir, mən bədənlərin, yəni insanların imamıyam. Yəni, zorla, yəni rəhbəriyəm. Qorxu ilə, hədə ilə, bir cür onlara başçılıq eləm. Amma deyir, bunlar, amma bu, huva imamul qulubdur. Amma onlar o qəlbin imamıdır. Qəlblərin imamıdır. Yəni, düşmən tarix boyu Əhl-i Beyti qəşəng tanıyıbdır. Biliblər kimdir. Bəli, sonunda cəsarət tapıb, qətlə yetirib, şəhadətə yetiriblər. Yəni, həmən bu Əhl-i Beyt, o Əhl-i Beytdir ki, biz o Əhl-i Beytlə dedik nədir? Aramlıq və əmin-amanlıq əldə edə bilərik. Amma onun dedik şərti var. Şərti də budur ki, bizim vəzifəmiz var bunların müqabilində. Fəqət 2-3 vəzifə işarə eləyək, mövzumuzu tamamlayaq. O vəzifələrdən biri budur ki, əgər biz həqiqətən istəyiriksə, Əhl-i Beytə bağlı olsaq, ki, Əhl-i Beytin Allahın hüccəti sayılan və bizim imamımız olan hal-hazırda diri sağ olan İmam Zamandır. Ki, o həzrətlə əgər biz
həqiqi mənada qəlbi bağlılığımız olmasa bizim nə dünyamız aram olar, əmin olar, nə də axirətimiz. Birinci vəzifəmiz budur. Onlara mərifət tapmalıyıq, onları tanımalıyıq. Əgər onlara mərifətimiz olmasa, ki mərifət mövzusu özü çox böyük, geniş bir dənə mövzudur. Ki gərək yerində bəhs oluna və yaxud tədris halında örgənilə. Çünki hardasa bir əqidəvi mövzuda demək olar bu mövzuya. İmam Sadiq əleyhissalamdan hədis var. İmam Sadiq əleyhissalam buyurur ki, deyir, bir gün İmam Hüseyin əleyhissalam öz səhabələrinin yanına gəlir, daxil olur. Allah həmdü səna Peyğəmbərə və əhl-i beytinə salam, salavatdan sonra buyurur. Əyyuhənnas, ey insanlar, İnnəllâhe cəllə zikruh ma xələqəl ibadə illa liyə'rifuhu. Deyir, Allah Teala insanları yaratmayıb məgər buna görə ki, onu tanısınlar. Yəni, insanlar xəlq olunub ki, Allah'ı tanımaq üçün. Sonra İmam buyurur ki, İmam Hüseyin əleyhissalam, فَإِذَا عَرَفُوهُ. Deyir, o zaman ki, deyir, Allah'ı tanıdılar, عَبَدُوهُ. Ona görə bəndə olsunlar. Ona ibadət eləsinlər, bəndəsilik eləsinlər. فَإِذَا عَبَدُوهُ. Deyir, elə ki, bəndəsilik elədilər, yəni, mərhələ elə ki, bu mərifət gərək tamamlana. Əgər hər hansısa bir insan mərhələdə naqis qalsa, mərifətə naqisdir. İmam buyurur ki, İmam Hüseyin əleyhissalam, فَإِذَا عَبَدُوهُ. Əgər ibadət eləsələr, yəni İmam həqiqətdə demək istəyir ki, ibadəti, həqiqi ibadət olsa, İstəğnəv bi-ibadətihi ən ibadəti masivə. Bu ibadət, əgər həqiqi ibadət olsa, Allahdan qeyrisinə ibadət eləməkdən bu insan ғəni olar. Ehtiyacı olmaz da başqasının qapısını döyər. Həmişə fəqət Allahın qapısını döyər. Başqasına əl açmaz, başqasının huzurunda təzim eləməz. Fəqət Allahın müqabilində özünü ehtiyac sahibi bilər. Və Allahı həqiqi ehtiyacsız ғəni bilər, ona bəndəsilik eləyər. Yəni, həqiqi bəndəsilik və mərifət budur. Bir şəxs gəlir, sual verir. Fəqalə ləhu rəculun. Ya binə Rəsuləllah, bi əbi əntə ummi. Atam, anam sənə fəda olsun. Fəma mərifətullah. Allah'ı tanımaq, mərifətullah nə olan şeydir? Nə deməkdir? Muhammed Aleyhisselam cavab verir. Qalə, ma'rifatu əhli kulli zamanin imaməhumullezi yecibu aleyhimut-ta'a. De, mərifətullah budur ki, hər bir zamanədə olan insanlar ki var, öz zamanələrinin imamını tanımalılar. Amma hansı imam? O imam için yecibu aleyhimut-ta'a. O imama itaat eləmək vacibdir. Çox rəhbər ola bilər. Məscidin imamından da itaat eləməlisən, onun sualları, onun göstərişlərinə riayət eləməlisən. Amma bəzi imamlar, o rəhbərlər ki, Allah sənə vacib eləyibdir, onlardan itaat eləyəsən, o imamı tanımaq, onun dalıca getmək mərifətullahdır. Ki, məhşur dualar ki, dualardan biri var ki, axirət zamanda çox tövsiyə olunur ki, əksər qardaşlar ki, ehtimalən əzbər bilirlər, əvvəli bu cür başlayır da, mən ərəbisini demirəm ki, ilahi özünü mənə tanıtdır. Əgər mən səni tanımasam, Peyğəmbərin tanımaram. Sonra deyir, ilahi Peyğəmbərin mənə tanıtdır. Əgər Peyğəmbərin tanımasam, höccətini tanımaram. İlahi höccətini mənə tanıtdır. Çünki höccətini tanımasam, dinimdə yolumu azmış olaram. Yəni, mərifət Allahla başlayır. İnsanın həqiqi Allah'a mərifəti olsa, Allahın höccətini də düzgün tanıya bilər. Ona da həqiqi mərifəti olar. Bu birinci vəzifə ki, insan əgər istəyirsə əhl-i beyti tanımaqla ruhu və cismi aram olar, bu birinci vəzifəsidir. Növbəti, ikinci vəzifə insan gərək öz nəfsini paklaya, təhzibi nəfs eləyə. Bütün rəzilə sifətlərdən görə öz ruhunu və cismini paklaya və təmizləyə. İnsan nə qədər ki, öz ruhunu bəyənilməyən, Allahın bəyənmədiyi əməllərdən təmizləməsə onların əsərindən və o işlərdən uzaq olmasa, insan bu aramlığa nail ola bilməz. İmam Sadiq əleyhissalam buyurur ki, çünki həm də qabaqda Nime-i Şaban İmam Zaman ağam mövlududur, da bizlər öz növbəmizdə Həzrəti də bu hədislərlə yad elədik ki,
sizin müqabilinizdə xidmətimiz Allah dərgahında qəbul olunsun. İmam Sadiq əleyhissalam buyurur ki, "Mən sərrahu an yakuna min ashabil qaim." Deyir, əgər hər kəs ki deyir, bizim qaimimizin əshabından olmaqla özünü şad bilirsə və şadlanırsa, məmnun olursa, İmam buyurur ki, "Fəliyəntəzir." Gərək onda onun intizarını çəksin. Yəni həqiqi mənada muntəzir olsun. Yəni Allahümmə kulli ilə fəqət bununla yox, İlah əzməl bəla ilə yox. Nə ilə? İmam Sadiq əleyhissalam buyurur ki, intizarı da iki cümlədə bəyan eləyir. Nə cür muntəzir olasan? İmam buyurur ki, "Vəl ya'mal bil vara'i və muhasinil əxlaq və huve muntəzir." İmam buyurur ki, yaxşı əməllər et, yəni əxlaqını gözəlləşdir. Gözəl əxlaq sahibi, təqva sahibi ol, gözləməklə. Onda həqiqi muntəzir olarsan. Onda həqiqi imamın intizarında olan şəxslərdən olarsan. Növbəti vəzifə Əhl-i Beytin müqabilində təməssük ki, Əhl-i Beytdən yapışmaqdır. Yəni onlardan ayrı düşməməkdir. Bir var imsak, bir var təməssük. İmsak nəyəsə tutmaqdır. Yəni bir şəxs mikrofon tutur. Yəni biz də oruç tuturuq, özümüzü saxlayırıq, tuturuq. Nədən? Yeməkdən, orucu batil edən şeylərdən. Buna deyirlər imsak. Bir də var təməssük. Təməssük yapışmaqdır bir şeydən ki, yəni sən düşməyəsən, səni saxlasın. Bizim də vəzifəmiz həm də Əhl-i Beytin müqabilində budur ki, İmam Sadiq əleyhissalam buyurur ki, "Tuba li şi'atinal mutamassikina bihablina fi gıybeti qaimina." Deyir, xoş olsun bizim o şiələrimizin halına ki, bizim qaimimizin qeyb dövründə bizim ipimizdən, biz Əhl-i Beytin ipindən yapışıb. Yəni hər zaman, hər bir devirdə Əhl-i Beytin insan ardınca getsə, dünya və axirət xoşbəxtliyi və saadəti onu inandı mütləqən. Və sonuncu hədis həmçinin İmam Səccad əleyhissalamdan buyurur ki, İmam Səccad əleyhissalam, "Mən səbətə alə vilayətinə fi qeybəti qaimina." Hər kəs deyir, sabit qədəm olsa bizim vilayətimizə, bizim qaimimizin qeybi dövründə. Ətahullah əzzə və cəl əcrə əlf şəhidin min şuhədai Bədrin və Uhudin. Deyir, Allah Teala ona Ühüd və Bədr şəhidlərindən 1000 şəhidin əzrin verər. Yəni, bizlər bu hədislərdən anlayırıq ki, əgər istəyiriksə ki, həqiqi mənada həyatımızda ruhi və cismi aramlığa yetişək, kamilliyə yetişək ki, kamilliyə yetişməklə insanın ruhu və cismi aram olur, dünya və axirəti abad olur. Onun fəqət bir yolu budur ki, həqiqi mənada Əhl-i Beytin ardınca gedək. Həqiqi mənada Əhl-i Beyti tanıya bilək və onların müqabilində olan vəzifələrimizi yerinə yetirə bilər. Çünki Peyğəmbərdən bir hədis də var, yadıma indi düşdü. Həzrəti Peyğəmbər buyurur ki, yəni hər kəs ki, bizim haqqımızı inkar eləsə, qiyamət günündə ondan sual olunar. Yəni bəzən bilməkdən bizlər də Əhl-i Beytin hardasa haqqını inkar eləmiş oluruq. O yerdə ki, o yerdə onlara mərifətimiz yoxdur. Allah Teala inşallah bizləri bu ayın həqiqi oruç tutub, əməllərinə, tövfiqlə yerinə yetirənlərdən qərar versin. Bizləri mübarək Ramazan ayına ruhu pak olan halda daxil eləsin, pak olan halda xaric eləsin və gələn Ramazan ayına qədər bizlərə gözəl, mənəvi və ilahi rəngə boyanmış həyat və ömür nəsib eləsin. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu. Bayramınız müdavim mübarək olsun.